ABŞ Konqresinin Kentaki ştatından olan Nümayəndələr Palatasının üzvü, Respublikaçı Thomas Massi, ABŞ-ın NATO-dan çıxmasını nəzərdə tutan qanun layihəsini təqdim edib. APA xəbər verir ki, bu barədə konqresmenin ofisi məlumat verib. NATO soyuq müharibənin bir qalığıdır. Biz NATO-dan çıxmalı və bu vəsaitləri öz ölkəmizin müdafiəsi üçün istifadə etməliyik, sosialist dövlətlərin yox. NATO Sovet İttifaqına qarşı yaradılmışdı və Sovet İttifaqı 30 ildən çox əvvəl dağıldı. O vaxtdan bəri ABŞ-ın orada iştiraki vergi ödəyicilərinə trilyonlarla dollara başa gəlib və ABŞ-ın xarici müharibələrə cəlb olunma riski hələ də qalır, deyə Massi bildirib. Konqresmen vurğulayıb ki, ABŞ konstitusiyası xarici işlərə daimi müdaxiləyə icazə vermir və Vaşinqton bütün dünyanın təhlükəsizliyini təmin etməməlidir, xüsusən də zəngin ölkələr öz müdafiəsinə görə ödəniş etməyi rədd edirsə. Qanun layihəsində bildirilir ki, NATO üzvlüyü ABŞ-ın milli təhlükəsizlik maraqlarına uyğun deyil. Layihəyə görə, ABŞ prezidenti Şimali Atlantika müqaviləsinin 13-cü maddəsinə əsasən qanun qüvvəyə mindikdən ən gecə 30 gün ərzində NATO-ya ölkənin çıxması barədə məlumat verməlidir.